İmtahanda 600-dən yuxarı bal toplayan şagirdlərin 18 nəfəri 6-cı sinifə, 24 nəfər isə 5-ci sinifə qəbul edilən şagirdlər arasındadır. 6-cı sinifə qəbul edilən şagirdlərin 40%-i 600-dən yuxarı bal toplayan şagirdlər olarsa, 2 sinifə qəbul edilən bütün şagirdlərin neçə faiz 600-dən yuxarı bal toplayan şagirdlərdir. Deməli, 18 nəfər 6-cı sinifə, 24 nəfər isə 5-ci sinifə qəbul edilib 600 bal toplayanlardan. Və bizə deyir ki, 6-cı sinifə qəbul edilən şagirdlərin 40%-i 600-dən yuxarı bal toplayıb. 6-cı sinifə neçə şagird qəbul olmuşdu? 18. Deməli, 40%-i 18 olan ədədi tapmalıyıq. 40%-i 18 olan. 18-i vururuq 100-ə, bölürük 40-a. Bərabər olacaq 0 gedir, 9, 2, 2 ilə 10 gedir, 5, 45. Deməli, bizim 6-cı sinifdə oxuyan neçə şagirdimiz var ümumilikdə? 45. Bəs yaxşı. 5-ci sinifdə neçə şagirdimiz var idi? Bunu 29-cu sualda vermişdi bizə. Deyir ki, 5-ci sinifdə oxuyan 75 şagirdimiz var. Deməli, onda nə edirik? 600 baldan yuxarı bal toplayan neçə nəfər var? 18 nəfər 6-cı sinifdə var, 24 nəfər 5-ci sinifdə var. Ümumi şagirdlərimizin sayı neçədir? 6-cı sinifdə 45 şagirdimiz var, 5-ci sinifdə 75 şagirdimiz var və vururuq 100-ə. Bərabərdir 42 bölünsün 120 vurulsun 100 alınacaq. 20-yə ixtisar gedir 6 dəfə, 20-yə 5 dəfə, 1, 7, 7, 5-in 35 eləyəcək.